Salam əziz tələbələr, bu günlərin makyajımız biraz fərqli olacaqdır. Avangard makyaj eləyəcəyik, rəngli tonlarla və bir balaca üz quruluşunu sərtləşdirəcəyik. Hər dəfə olduğu kimi dərinin tipini yoxlayırıq, hansı tipə uyğundur, quru, yağlı və ya qarışıq və yaxud da normal dəri. Ona uyğun da bazamızı seçirik və tonan kremlərimizi. İlk öncə dərimizi təmizləyirik. Gözləyirik bir balaca nəmliyi hopsun və bazaya keçirik. Nəmləndirici baza vururuq. Qulaq hissələrimizi də unutmuruq ki, fərqlilik olmasın. Sponjla hopdururuq, biraz tanalım və keçirik gözaltı bazasını. Yenə də sponjla hopdururum dəriyə. Mən sonda keçirik üz korreksiyasını. Biraz sərt quruluş yaradacaq üzdə avangard makyaj olduğu üçün. Açıq tonla korreksiya edirik. Burun hissəmizi, dodaq hissəmizi, üst qatını açırıq və alın hissəmizi və qaşların altını. Korreksiyamız hazırdır və başlayırıq fırça ilə yaymağa. Tün tondan başlayırıq. Yüngül toxunuşlarla. Əvvəldə qeyd etdiyimiz kimi sərt görünüş almaq üçün bir balaca korreksiyamızı uzadırıq. Yəni, üz quruluşumuzu bir balaca uzun forma verir. Və paralel olaraq da sponjla tonları bir-birinə qarışdırıq. Yuxarı baxın. Bir tərəf hazırdır və fərqləri yəqin ki, hiss edirsiniz. Hər iki tərəf eyni qaydada yayılır sponjla. Rəng fərqliliyini aradan qaldırmaq üçün sponjdan istifadə edirik. Burnumuzu da kiçirtdik. Kirşanla tamamlayacaq və sonra quru korreksiya keçəcək. Kirşanla tamamlayırıq. Fiksasiya edirik makyajımızı. Quru korreksiyanı bir daha etdiyimizin üzərindən bir daha keçirik. İkili korreksiya adlanır.
Ve temiz fırçayla renkleri birbirine karıştırdı. Highlighter'dan istifadə edirik. Daha həcmini göstərmək üçün. Biraz da yanaqlarımızı vurğuluyoruz. Biz korreksiyamızı tamamladık. Keçirik göz nahiyəsinə. Sonra yeniden qayıdacaq üz nahiyəsinə. Çünkü enlik hələ ki vurmamışıq. Tenlə uyğunlaşdırmalıyıq. Onun için de gözü bitirenden sonra vuracağım. Göz makyajımıza başlamamıştan önce baza vururuq. Ve üstünden quru baza ile bir defa da geçirik. Ve başlayırıq. Renkli makyajımıza. Sarı tonlardan ve yaşlı tonlardan istifadə edəcəyik. Göz qapağını və yayırıq fırçayla. Gözlə qaş arasında olan bu nahiyə sarı rəngi vururuq və yayırıq. Sarı tonu vurandan sonra keçirik yaşıl tonumuzu. Tam istediğimiz rengi alana kadar rengi vururum. Yeniden sarıya geçirik ve renkleri birleştirik. Eyni. O birisi gözde tekrar edelim. Ettiğimizi. Natural tonla kaşın alt nahiyasını işleyelim. Biraz balaca fırça götürüp, yaşılın biraz da tündünü götürüp, daha da kibriyaya yakın olan hissini tündleştirelim. Ve gözün altına geçirin. Ve aynı zamanda açık tonla yayırıq. Gözün üstünü tamamlayırıq. İstəsəz uzada bilərsiniz. İstəsəz yumru olarak qala bilər. Sizin zövqünüzə asıldım. Necə istəyirsiniz? Mən uzatmaq çox istəmədim. Gözün qapaq hissəsinə parlaqlıq verəcək və qaşın aşağı hissələrini bir balaca tam parlaqlıq yox, biraz mata doğru, mat parlaqlıq verəcək. Eyni yayırıq. Renkler birbirini tamamlasın. Çok ara mesafesi olan gözlerde ümumiyyətlə bunu etmək olmaz. Çünkü gözler daha da uzaq görsənir. Elə tip gözleri əksinə linerlə yaxınlaşdırırıq. Keçirik qaşlarımıza formaya salırıq. Çox tündləşdirməyə qarşı ehtiyac yoxdur, sadəcə biraz forma verəcək. Liner istəsəz qalın da vura bilərsiniz, nazik də vura bilərsiniz. Mən bir balaca qabaq hissəni nazik, künc hissəni bir balaca qalın vuracağım. Və biraz gözü uzadacağım.
Layniniz düz olsun deyə fırçanı perpendikulyar olaraq gözə qoyursunuz və sürtürsünüz. Eyni zamanda gözün içinə də vururuq. Və sonda gözə kiprik qoyub tamamlayırıq göz makyajımızı və keçirik əlinlə dodağa. Bizim makyajımız avantgard olduğu üçün və gözləri daha da böyük göstərmək üçün bir tövbə kiprikdən istifadə edəcəm. Rahatlıqla qoyub və pinsetlə künclərini kipriyin dibinə otuzduruq. Gördüyünüz kimi gözlərimiz böyüdü və gözləyirik bir neçə dəqiqə kiprik qurusun, kremimiz qurusun və tuşla öz kipriyimizi, natural öz kipriyimizi süni kipriklərin arasına salacaq. Müştəridən xahiş edirsiniz ki, gözü çox açıb yummasın ki, tam qurusun, çünki yerindən tərpənə bilər kiprik. Tuşla sadəcə olaraq kiprikləri bir-birinin arasına keçiririk. Yuxarı və alt kipriklərimizə bir balaca tuş vururuq. Gözümüzü tamamladıq və indi keçirik əlniyə. Əlni qəhvəyə tonlarda olacaqdır, çünki yaşıl tonla qəhvəyə və oranj tonlar çox yaraşır, amma biz çox abartmayacaq, qəhvəyə tonlardan eləyəcəyik və dodağı da nude tonlarda edəcəyik. Biraz da uzadırıq üz quruluşunu. Makyajı tamamlaması üçün highlighterdan istifadə edirik bir daha. Və keçirik dodaq hissəmizə. Xanımın üst dodağı nazikdir deyə üst dodağına biraz həcm verəcək. Natural nude rəngdən istifadə edəcək. Natural mat dodaq boyasından istifadə edirəm. Və bir daha qələmlə formanı bir az da düzəldirik. Makyaj tamamdır və son olaraq fiksasiya edirik ki, makyaj qalıcı olsun. Bununla makyajımızı bitirmiş oluruq. Makyajımızı tamamladıq. Ziyafət makyajı kimi istifadə edə bilərsiniz və geyiminizə görə əlbəttə ki, rəng tonlarını da dəyişə bilərsiniz.